Cəbrailov Ömər Məzahiroğlu 1997-ci il noyabrın 30-da Rusiya Federasiyasının İvanov vilayətinin Kişma şəhərində dünyaya göz açmışdır. Sonralar atası Cəbrailov Məzahir Xasıoğlu və anası İsmailova Nüşabə Məmməd qızı doğma Ağdaş rayonunun Şəkli kəndinə qayıtmışdır. Böyük övladları Öməri Şəkli kənd orta məktəbinin birinci sinifinə göndərmiş, 2015-ci ildə orta məktəbi bitirmişdir. Nəhayət, 2016-cı ilin əvvəllərində hərbi xidmətə çağırılan Ömər Cəbrailov az müddət ərzində özünü bacarıqlı əsgər kimi göstərərək hərbi komandirlərin dərin hörmətini qazanmışdır. 2016-cı ilin aprel döyüşlərində Lələtəpə uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Aprelin 4-də həlak olmuş, 5-də dəfn edilmişdir. Hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli və igidliyə görə medallarla təltif edilmişdir. Allah rəhmət eləsin.